Hörmətli tamaşaçılar, uzun yay tətillərindən sonra Fayfoklok verilişi yenə də efirdədir və bugün bizim qonağımız bəstəkar, şair, iş adamı, Şərq-Qərb Nəşriyyat Evinin rəhbəri Rasim Müzəffərli. Rasim müəllim, xoş gəlmişsiniz Fayfoklok'a. Xoş gününüzə gəlmişəm. Rasim müəllim, biznesmenlər iş adamları biraz belə dəqiq, punktual olurlar. Amma yaradıcı insanlar biraz bu çərçivədən uzaq qaçırlar, biraz azad düşüncəli olurlar. Bizim bu verilişimiz hələ bir müddət əvvəl yazılmalı idi, lakin siz gecikdiniz, gəlmədiniz. Bu o deməkdir ki, sizdə yaradıcı insan iş adamına qalib gəlir. Çox qəliz sualdan başladım. yəqin ki, adamın daxilində onu hansısa rəflərə qoymaq mümkün deyil. Yəqin adamı belə bölmək olmur ki, bunun bu tərəfi yaradıcıdır, bu birisi tərəfi punktualdır, bu birisi tərəfi belədir. Bu daha çox əhval-ruhiyyədən asılı olur. Ruslar demiş, atikuşi bu momenta. Bəli, elə də demək olar. Rasim müəllim, biz sizi o cümlədən həm də bütün xalqın sevimli mahnısı olan Pəncərə mahnısının müəllifi kimi tanıyırıq. Xalqın sevimli mahnısı. Yox, indi reallıq belədir. Belə bir anlayış var, bir filmin rejissoru, bir kitabın müəllifi. Sizdə belə bir ehtiyat yoxdur ki, siz yaddaşda belə qalacaqsınız ki, bir mahnının bəstəkarı. Mən düşünmürəm ki, bəstəkarlar mahnı bəstələyəndə yadda qalmaq haqqında düşünürlər. Əgər onu düşünərək yazılan mahnılar yəqin ki, məhz yadda qalmayan mahnılardır. Bu taleh məsələsidir. Yəni, mən özümü bəstəkar saymıram, yəni peşəkar bəstəkar saymıram, peşəkar şair saymıram. Çünki peşəkar şair, peşəkar bəstəkar səhər tezdəndən duran kimi birinci növbədə öz işi ilə məşğul olur. Bir dəfə Zəlimxan Yaqubla əlaqədar bir söz demişdim. Demişdim ki, o adam ki, şeir yazmağı bacarır, o hələ şair deyil. O adam ki, şeir yazmamağı bacarmır, axı o adam şairdir. Mən musiqi bəstələməyəndə də normal yaşaya bilirəm. Narahatçılıq olmur sizdə? Yox, əlhəmdülillah. Ya, belə həvəs olmur ki, səhər durur, dediyiniz kimi, səhər durursan fikirləşsən ki, bugün həsr edəcəm. Yox, hansısa günümü... bir gün ola bilər heylə. 5 gün ola bilər heylə. 1 ay ola bilər heylə. Amma bütün ömür boyu, o əsl bəstəkarda, əsl şairdə məncə bütün ömür boyu olmalıdır. Siz gülümsədiniz, amma həqiqətən də Pəncərə mahnısı doğrudan da xalq tərəfindən sevilən bir mahnıdır. Onu çox ifaçılar ifa ediblər, çox müğənnilər. Ən çox sevilən ifa kimin oldu? Belə qəlbinizi oxşayan. Heç öz oxumağımı da bəyənmirəm. Siz axı müğənni deyirsiniz. Yox da vaxtı ilə 90-cı illərdə o mahnını mən özüm də oxumuşam. Mən baxdım YouTube-da ona. Yəni, amma eyni zamanda da deyim sizə ki, hər hansı bir müəllif üçün onun əsərinin ifası, səslənməsi və s. həmişə xoş olur. YouTube-da bir də görürsünüz ki, heç mənim, yəni mənim deyəndə bizim tanımadığımız, sadəcə bir tələbə götürüb, məsələn, o mahnını oxuyub və qoyub, yerləşdirib YouTube-da, o da mənə xoş olur. Hətta baxmayaraq ki, bəzi hallarda ifa bir o qədər də yüksək səviyyədə olmur. Amma ən çox bəyəndiyim, Pəncərənin bəyəndiyim ifası buraxılış, məktəblərin buraxılış gecəsində, gecəsi olan günü Elmlər Akademiyasında piyada keçidində əlində gitara gəzə-gəzə o mahnını ifa eləyən oğlan olub. Təəssüf ki, adım bilmirəm. Lentə almadınız onu, çəkmədiniz?
Yox, yox, təsadüfən içdim. Bu çox xoş idi ki, yəni küçədə mahnının kimsə əlində gitara ifa eləməsi o mənim daha çox xoşuma gəlirdi. Nəinki peşəkarcasına əvvəzdən hazırlanmış və s. Yəqin ki, heç bir peşəkar müğənninin xətrinə dəymək istəmiş, ona görə də demişsiniz. Azərbaycan dilli mühitdə, Azərbaycan ailəsində böyüyən Rasim Müzəffərli, tarda ifa edən Rasim Müzəffərli gedir Moskvaya, orada gitara ifa edir, rock musiqisində yiyələnir. Bu belə oldu, yəni Moskva sizi yoldan çıxartdı, yoxsa? Ondan əvvəl yoldan çıxmışdım, əgər buna yoldan çıxmaq demək olarsa. Rock tərzində ilk mahnılarımı çox erkən yazmışam. 4-cü, 5-ci siniflərdə oxuyarkən. Və ilk dəfə mən artıq 7-ci sinifdə oxuyarkən, 72-ci ildə ilk dəfə mənim rock mahnılarımı Xürrəmilər qrupu var idi o vaxtlar və çox populyar bir qrup idi. Xürrəmilər qrupu başlamışdı ifa eləməyə. Və onu da qürurla deyə bilərəm ki, bu Azərbaycan dilində ilk rock mahnıları nümunələri idi. Bəlkə də bu ona görə deyildi ki, mən 7-ci sinifdə oxuyan uşaq bu qədər istedadlı idim, filan idim ki, mənim mahnılarımı başladılar oxumağa. Bu daha çox ondan idi ki, bu tərzdə heç kəs mahnı yazmırdı. Boşluğu var idi. Bəli. Və sonra Moskvada artıq mən öz qrupumu yaratmaqla davam elədim. Yəni, indi müasir dilimizcə desək, təkcə bəstələmək yox, həm də aranjumançılıq başladım eləməyə, yəni qrupda mahnıların ifasını hazırlamağa. Biz hansı musiqi aləti sizin qəlbinizə daha yaxındır, tar yoxsa gitara? Mənim iş otağımda tar var, gitara yoxdur. Yoxdur. Amma biz sizi daha çox gitarada ifa edən görmüşük, yəni bu qruplarda. Mən yəni ifa deyəndə ki, mən öz mahnılarımı müşahidə eləmişəm, belə demək olardı. Tarda çünki müşahidə eləmək mümkün deyil. Amma Ozan qrupunun ifa elədiyi bir sıra mahnılarda tardan da istifadə olunub. Bu sualı mən tez-tez verirəm öz həmsöhbətlərimə, amma cavabı da çox qəliz bir cavabı çox qəliz olan bir sualdır. Necə olur ki, Sovet dönəmində bu totalitar bir ideologiya zamanında, senzuranın mövcud olan zamanında Azərbaycan mədəniyyətinin, Azərbaycan kinosunun, Azərbaycan ədəbiyyatının şedevrləri olur, isimləri olur, simaları olur. Bugün azadlıq dövründə belə bir yadda qalan şedevr yoxdur. Nəyə görə? Mən tamamilə yoxdur deməzdim. Bilirsiniz, dağın böyüklüyünü görmək üçün biraz ondan uzaqlaşmaq lazımdır. Biraz aralıdan ona baxmaq lazımdır. Bəlkə də bir müddət keçəndən sonra biz o şedevr kimi görmək istədiyimiz nümunələri görəcəyik. Amma digər tərəfdən də biz istər Sovet dövründə, istərsə də indi müasir dövrümüzdə biz daha kütləviliyi görürük. Yəni, əgər Sovet dövründə yaradıcı insanlar barmaqla sayılırdısa, hal-hazırda daha kütləvidir. İstər mahnı bəstələyənlərin sayı, istər şeir yazanların sayı, ümumiyyətcə istər bədii yaradıcılıqla məşğul olan insanların sayı. Görünür ki, bu da bir mərhələdir. Yəqin ki, bu kəmiyyət bir gün gətirib, hansısa bir keyfiyyət dəyişikliyinə də gətirib çıxardacaq. Bax, görürsünüz, bizim söhbətimiz elə yavaş-yavaş gəldi mən verdiyim suala.
Siz həm də televiziya ilə bağlı bir insansınız. Yəni biz sizi verişlərinizə görə tanıyırıq. İndi kimi soruşursan deyir ki, bizim kanallara baxmıram. Bəs yaxşı, heç kim baxmırsa bu verilişlər kim üçün hazırlanır? Kimdir Azərbaycan kanallarının tamaşaçısı? Bu suala cavab verə bilərsiniz. Məsələn, mən. Baxırsınız. Mən demək olar ki, ancaq Azərbaycan kanallarına baxıram. Digərləri bir növ maraqlı deyil mənim üçün. Amma Azərbaycan kanallarına baxanda mən həm cari əhval-ruhiyyəni duyuram, həm xəbərlərimizi görürəm, həm tanış simalar mənim üçün onların nə dediyi daha maraqlıdır, nəinki tanımadığım insanların. Amma təəssüf ki, bəzən elə bu kanalları birindən o birisinə keçirə-keçirə qalıram. Bu, onda nədir? Bu, belə bir dəbdə olan trenddir, mən bizim kanallara baxmıram sözü. Ümumiyyətcə, televiziyaya son vaxtlar elə mən qarışıq, insanlar daha az baxırlar, məncə. Çünki medianın daha geniş yayılmış, daha cəzb edici olan yeni bir növü ki meydana gəlib internetin simasında. Ona görə də televizora baxmıram, hələ bu o demək deyil ki, filmə baxmıram. Hələ bu o demək deyil ki, xəbərlərə baxmıram. Bu o demək deyil ki, hər hansı bir hətta verilişə baxmıram. İndi sizin də hazırladığınız verilişlərə baxmayaraq ki, o Azərbaycan kanalları özlərinə rəva bilmirlər bu verilişləri göstərməyə. Onları nə maraqlandırdığını hamımız yaxşı bilirik. Amma sizin çox geniş auditoriyanız var və mənə belə gəlir ki, bir müddətdən sonra televiziyanın internet vasitəsilə yoxsa peyk vasitəsilə, yoxsa başqa bir vasitə ilə yayılmasının bir o qədər də fərqi olmayacaq. Əsas nə göstərilməsidir, əsas məzmundur. Məzmun. Televiziyanın kreativ, yaradıcı insanlara ehtiyacı var. Yenə də xatırlatmaq istəyirəm ki, siz bir sıra televiziya layihələri ilə yadda qalmışsınız. Siz özünüzdə bu məsuliyyəti hiss etmirsinizmi ki, siz aralanmışsınız televiziyadan, siz qayıtmalısınız, siz kömək eləməlisiniz? Mən ümumiyyətcə malı məli şəkilçilərindən xoşum gəlmir. Mən qayıtdım. Mən televiziyada daha fəal işləmişəm 80-ci illərdə. 81-ci ildən ta ki 90-cı illərin əvvəllərinə qədər. Ekspromt layihəm olub. Çərşənbə axşamı layihəsi olub və bu layihələr bir neçə il, uzun müddət, nisbətən uzun müddət, 10 il filan bu layihələr gündəmdə olub. Sonradan isə mən sadəcə olaraq cəm talk show-sunu hazırlamaqla bir daha özümü sınamaq istədim. Və gördüm ki, müasir televiziya müasir televiziyada işləmək üçün daha çox vaxtın olmalıdır, daha sərbəst olmalısan. Bu günləri Azərbaycan teleməkanında bir çox insanlar var ki, onlar mənim zənnimcə məhz bu səbəbdən fəal deyirlər, məhz bu səbəbdən onlar çalışmırlar. Çünki bu çox vaxt aparır və eyni zamanda da o aparılan vaxt onun əvəzində əldə olunmuş maddi tərəfə bir o qədər də adekvat olmur. Bəs nəyə görə adekvat olur? Nəyə görə ciddi verilişlərin müəllifləri, belə deyək, maddi durumları bir o qədər yaxşı olmur, amma şov verilişlərin aparıcıları, yəni daha zəngin həyat sürə bilirlər. Bu nə bu sponsorların, reklam verənlərin sosial vəzifəsindən mi, ya sosial anlayışlarından irəli gəlir, yoxsa nədədir səbəb?
Bəlkə cəmiyyətimiz... Sosial məsuliyyət belə bir anlayış var. Bəli. Bəlkə cəmiyyətimiz hələ o yetişməyib. Dəyərlərimiz hal-hazırda elə bil ki, bir sistemdə olan dəyərlərimiz elə bil ki, ləğv olunub. Amma yeni dəyərlərimiz tam formalaşmayıb. Bəlkə bu cür əsaslandırmaq olardı bunu. Bəs kim formalaşdırılmalıdır o anlayışlar? Bunu yəqin ki, zamanla, cəmiyyət özü yəqin ki, zamanla. Peki, televiziya özü də bu tərbiyə rolu oynamalıdır. Təbii ki. Müəyyən mexanizmlər vasitəsilə, məsələn, vergilər vasitəsilə, hansısa imtiyazlar vasitəsilə bu məsələlərə daha çevik yanaşmaq olar məncə. Tənzimləmək olar. Məncə, hə. Məsələn, sosial yönümlü, tutalım ki, verilişlərdə verilən reklama görə olan vergi, tutalım ki, fərqləndirilə bilər. Amma bundan ötürü ümumiyyətcə cəmiyyətin inkişaf eləməsi lazımdır. Çünki bu proseslər avtoritar qaydada həll olunmamalıdır. Buna daha çox cəmiyyət özü yetişməlidir, məncə. Cəmiyyət yetişməlidir, amma məncə cəmiyyəti yetişdirmək də lazımdır. Təbii ki. Bəs mən başqa fəaliyyətiniz haqqında da danışmaq istəyirəm. Siz böyük bir nəşriyyət evinin rəhbərisiniz. Şərq Qərb. Kitab oxuyurlar indi. O belə bir ifadə var. Heç kəs heç kəsin kitabını oxumur. İndi sözün hərfi və məcazi mənalarında bu ifadə çox aktualdır. Digər tərəfdən də tendensiyaya baxsaq, baş verən meyllərə baxsaq, mən məsələn son 5 ildə deyə bilərəm ki, Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə, Azərbaycan tarixinə həsr olunmuş kitabların sayı artıb. Amma təəssüf ki, oxucular haqqında bunu deyə bilmirəm ki, oxucuların da sayı artıb. Bu daha çox dövlətimizin bu sahəyə müəyyən maliyyə dəstəyi verməyi ilə bağlıdır. Yəni o dəstək əgər olmasa, əgər biz kitab biznesini buraxsaq tam bazarın ixtiyarına, onda təəssüf ki, yəqin ki, bizim bazarımız çox kəsad olar. Siz bazar iqtisadiyyatından danışdınız. Biz bilirik ki, indiki zamanədə hər bir zəngin adam, pulu olan adam öz kitabını çap edə bilər. Bir nəşriyyat evinin rəhbəri kimi sizi bu narahat etmirmi? Yəni, sualım nədəndir? Məsəl üçün, bir varlı bir insan gəlib öz kitabını çap elətdirməsə və siz görsəniz ki, bunun ədəbi dəyəri kifayət qədər yüksək deyil. Hansı insan sizdə qalib gələcək? Yaradıcı insan yoxsa biznesmen? Elə hallar olur və bəzi hallarda biz sadəcə olaraq o kitablara Şərq Qərbin loqosunu qoymuruq. Biz o kitabların bizim tərəfimizdən nəşr olunmasını bir o qədər də qabartmırıq. Amma digər tərəfdən də elə hallarda olub ki, biz ümumiyyətcə imtina eləmişik. O kitabın hər hansı bir dırnaqarası deyək ki, əsərin çap olunmasından. Senzura funksiyalarını da bəzən üzərimizə götürdüyümüz anlar olur. Amma bu yalnız çox belə, nətər deyərlər, ərk elədiyimiz, çox yaxın saydığımız insanlarla bu baş verə bilər. Mənim balaca qardaşım, əmioğlum, o yazıçıdır, İsmail İmanov. Və həm gənc olduğu üçün, həm biraz modern tərzdə yazdığı üçün onun
hekayələrində, povestlərində bəzən məsələn mənim kimi bir insanın qulağını deşən deyirlər. Qulağını deşən ifadələr olur. Məsələn İsmayılla mən onları həll elədim. Həll eləyə bildim ki, vacib deyil ki, bu kəlmə məhz belə yazılsın. B hərfini M ilə yaz, putarsın, getsin də. Məsəl üçün. Və yaxud da ki, nə isə üç nöqtə ilə əvəz eləmək olar. Amma elə hallar da olur ki, o sözü deyir, mahnıdan çıxartmaq olmur. Elə hallar da olur ki, hətta bizim də nəşr elədiyimiz kitablarda küfür sözlər olur. Amma bunlar heç vaxt gərək belə qabardılmış bir şəkildə olmasın. Və həm də biz Azərbaycanda ilk dəfə olaraq 18 plus işarəsindən istifadə edirik. Qərarı siz tək verirsiniz, sizin subyektiv fikriniz hüküm sürür, yoxsa bir bədii şura var sizdə? İlk vaxtlar mən tək verirdim qərarı. Amma tədricən bir rəhbər, belə deyək, bir orqanımız formalaşıb. Amma bunun formal adı yoxdur. Sadəcə olaraq bu Nəşriyyat evinin kollegaları, rəhbərləridirlər ki, biz yığışıb müzakirə edirik bəzən bu tipli məsələləri. Olubmu sizdə ki, hansısa kitabın nəşrinə görə irad tutublar sizə, tənqid ediblər? Olub, olur və olacaq və bu da çox sevindiricidir. Deməli, oxuyurlar. Bəli. Bəs son zamanlar ən aktual problemlərdən biri də dərsliklərin problemidir. Siz dərsliklər də çap edirsiniz. Bəli. Siz onun məzmununa görə məsuliyyət daşıyırsınız, anlayırsınız öz məsuliyyətinizi, yoxsa siz yalnız nəşr edirsiniz? Bildiyiniz kimi, bir var nəşriyyat, bir var mətbəə. Bir sıra dərsliklər olur ki, onlar yalnız bizim mətbəəmizdə çap olunurlar. Və o dərsliklərin nə məzmununa, nə dizaynına, nə korrektəsinə görə biz təbii ki, məsuliyyət daşımırıq. Sadəcə hazır fayl gəlir və mətbəə bunu çap eləyir. Amma bir sıra kitablar var ki, bir sıra dərsliklər var ki, bu dərslikləri bizim kollektivimiz müəlliflərlə birgə hazırlayır. Və hətta elə müəlliflər var ki, onlar bizim kollektivin üzvləridirlər, yəni işçilərimizdirlər. Bax, o kitablarda biz təbii ki, o məsuliyyətimizi dərk eləyirik. Baxmayaraq ki, bütün dərsliklər tender vasitəsilə qəbul olunur və bütün dərslikləri Təhsil Nazirliyinin ekspertləri, mütəxəssisləri, onlar iradlarını bildirirlər, düzəlişlər olunur və sonuçda məhz Təhsil Nazirliyi təsdiq edəndən sonra o kitablar çapa verilir. Amma təbii ki, bu demək deyil ki, biz öz məsuliyyətimizdən geri dururuq. Dərsliklərlə əlaqədar hələ bizim keçdiyimiz yol çox qısa bir yoldur, mənim fikrimcə. Yəni, 20 ildir ki, Azərbaycan öz müstəqil dərsliklərini hazırlamağa başlayıb və bu bir o qədər də uzun bir müddət deyil. Və bu müddət ərzində, baxmayaraq ki, bu günləri biz dərsliklərimizi təhlil eləyirik, tənqid eləyirik və s. Amma buna baxmayaraq, dərslik mövzusunda hesab edirəm ki, Azərbaycan təhsili son bu 20 il ərzində xeyli irəliyib. Amma eyni zamanda da bəzən çox absurd belə məqamlarda olur. Tutalım ki, biz 6-cı sinif üçün ədəbiyyat kitabı hazırlamışdıq. Və bu ədəbiyyat kitabımız bizim tender komissiyası tərəfindən bəyənilmədi, qəbul olunmadı və biz, belə deyək də, tenderi uduzduq. Onun əvəzinə digər bir nəşriyyatın digər müəlliflərlə hazırladığı kitab qəbul olundu. Amma üstündən müəyyən bir müddət keçəndən sonra artıq 7-ci sinif üçün tender elan olunanda həmən o 6-cı sinifin kitabını, bizim vaxtı ilə hazırladığımız kitabı biraz ora-burasını dəyişməklə başqa nəşriyyat təqdim elədi tender komissiyasına və 6-cı sinifin kitabı 7-ci sinifin kitabı kimi bu dəfə qəbul olundu.
Və hal-hazırda da həmin dərslik qüvvədədir və belə çıxır ki, 6-cı sinifin proqramı ilə 7-ci sinifin arasında heç bir fərq yox imiş və belə çıxır ki, həmin o bəyənilməmiş kitabı hansısa səbəblərə görə növbəti dəfə artıq bəyəniblər həmin o ekspertlər. Bəhrəsini başqaları görür. Burada bir məqamı da deyim. Burada Təhsil Nazirliyini də çox qınamaq olmaz. İş burasındadır ki, həmin kitablara neçə-neçə ekspert baxır. Həmin kitablara müəllimlər baxır, məktəb müəllimləri, digər mütəxəssislər baxırlar. Və buna sanki bizim bütövlükdə cəmiyyətimiz hələ ki hazır deyil. Bu cür tenderlərin daha şəffaf, daha düzgün, daha ədalətli keçirilməsinə. Məsələn, bir axt dediniz ki, bir var mətbə, bir var nəşriyyat evi. Yəni, normalda digər ölkələrdə nəşriyyat evi özü müəllifi tapır, istedadlı müəllifi. Özü ona şərait yaradır, maddi tərəfdən ona yardım edir, müqavilə bağlayır ki, mənə kitab yazarsan, bunun parasını verəcəm, bu qədər qazanacaqsan. Bizdə dediyimiz kimi, pulun varsa gedib çap elətdirə bilərsən. Amma pulun yoxdursa, amma istedadın var, məsəl üçün pulun yoxdur. Bu problemi necə həll olunur? Çox maraqlı bir məqama toxunursunuz və həm də bir yaralı bir məqama toxunursunuz. Çünki heç də həmişə müəlliflərin öz kitablarını çap eləməyə, nəşr etdirməyə imkanları olmur. Və bəzən də bu ona görə deyil ki, onların yazdıqları belə deyək də adekvat deyil və yaxud da onların yazdıqları çox səviyyəsizdir filandır. Xeyr, bəzən çox yüksək səviyyəli də əsərlər olur. Bu cür çap olunmayan. Buna biz ancaq maddi imkanlarımız daxilində dəstək verə bilirik. Amma bir ayrıca bir seqment kimi götürək biz bunu daim işləyək, təəssüf ki, onu eləyə bilmirik. Bizim öz vəsaitimiz hesabına gördüyümüz çox gözəl layihələr olub. Məsələn, hələ bir neçə il bundan əvvəl Alman dilində Nəsiminin şeirlər kitabını biz nəşr etdik və onu istər Alman dilinə çevirən, istərsə də Alman dilində şeirləşdirən hər iki mütəxəssis almanlar idi. Və təsəvvür edin ki, Frankfurt kitab sərgisində bu kitabın təqdimatı keçirilir və səhnəyə iki alman çıxır. Və alman dilində başlayırlar bütün axşamı Nəsimi haqqında danışmağa, Nəsimidən şeirlər deməyə və s. Almanlar da durub, o soyuq almanlar durub, ayaq üstə bunu alqışlayırlar Nəsimini. Bu tipli layihələri təəssüf ki, biz çox görə bilmirik. Çünki bu layihələr bizim digər işlərdən, dərslikdən, oradan buradan qazandığımız pullar hesabına olur. Amma eyni zamanda onu da deyə bilərəm ki, hər bir nəşriyyat mütləq nə isə bax o cür öz bir işini görmək istəyir. Normal nəşriyyatdan danışıram təbii ki. Hal-hazırda məsələn biz Qurani Kərimin tərcümələrindən birinin yeni nəşr üzərində işləyirik. Hesab edirəm ki, bu da tamamilə yeni bir konsepsiyada nəşr olunmuş Qurani Kərim olacaq. Təbii ki, söhbət onun məzmunundan, mətn hissəsindən yox. Söhbət onun məhz nəşriyyata aid hissəsindən, dizaynından, naxışından. Məsələn, bu Qurani Kərimdə ənənəvi bizim həmişə gördüyümüz şərq üslubunda olan naxışlar tamamilə yoxdur. Bütün naxışlarımız sözlərdən ibarətdir. Kiçildilmiş, küfi xəttatlığı ilə yazılmış və yaxud da ki, elə Azərbaycan
latın qrafikası ilə, amma kufi xəttatlığı ilə yazılmış sözlərdir. Hesab edirik ki, Quran-ı Kərimin naxşa ehtiyacı yoxdur. Və Quran-ı Kərimin də əsas möcüzəsi sözdür. Ona görə Quran-ı Kərimdə elə söz özü də naxş olmalıdır. Xeyirli olsun. Çox sağ olun. Asıl mən məhsuslar ki, bizim verilişin bu vaxt formatı imkan vermir, biz daha çox söhbət edəyik. Hər bir halda təşəkkür edirəm ki, dəvətimizi qəbul edindiniz, gəldiniz. Siz çox sağ olun. Çox sağ olun, minnətdaram sizə, sizə uğurlar diləyirəm. Çox sağ olun, sizə və sizin tamaşaçılarınıza çoxlu-çoxlu yeni-yeni qəşəng kitablar arzu edirəm. Çox sağ olun. Sağ olun. Sağ olun.